Selam. Buyur, helalleşin. Aferin. Alkışlayıram sizi. Özünüzü elə yaxşı gizlətmişsiniz ki, heç şeytanın da ağlına gəlməzdi. Siz nə danışırsınız Nazan xanım? Heç anlamıram sizi. Mən danışdığımı siz yaxşı anlayırsınız. Sizin kim olduğunuzu mən bilirəm. Siz illərdir ki itkin düşən müstəntiq Vüqarın qızısınız. Amma nədənsə soyadınızı atanızın adını dəyişdiniz və hal-hazırda Mamedin yanında işləyirsiniz. Siz məni səhv salırsınız. Atamın adı, soyadı hamısı sənəddə qeyd olunub. Vüqar deyil atamın adı. Tamam. Qoy siz deyən olsun. Amma mən bunları Mamedə desəm, İnanmıram ki, Mamed bu yalanları sizə bağışlayacaq. Bir günün içində sizi və ananızı yox eləyəcək. Bu yalanları sizə bağışlamaz. Mən bilən ananızın problemi var. Atadan sonra gözləri tutulub, deyilmi? Siz heç nə sübut eləyə bilmərsiniz. Sübuta ehtiyacı yoxdur. Sadəcə olaraq atanızın adını Mamedə desəm, bu kifayətdir. Mən sizə niyə inanmalıyam? Niyə etibar eləməliyəm? Mən Mamedə heç nə deməyəcəm. Amma bir şərtlə. Mənə hər şeyi danışasınız. Niyə Mamedin yanında işləyirsiniz? Niyə onu məhkəmələrdə müdafiə edirsiniz? Sizin başqa çıxış yolunuz yoxdur. Və onu da qeyd eləmək istəyirəm ki, mən sizə kömək eləyə bilərəm. Siz bu yolu tək edə bilməzsiniz. Dəstəyimə ehtiyacınız var.